Yəqin saxlayırmışlar burada. Hə, bu da kökəndə ictimailər. Buyur. Bu da ictimailər. Deha. Bura salamat. Hə. Amma ora qaldığımız Azər otaqdır. Hə, bilirəm hə. Qarolxana. Bilirəm, çəkəcəm oranı. Ha, bax orada qalmışıq. Bizi bəri buyur. Buradan da görünür da. İsmətəm pisəm, bax ora. Ağ qayalar. Sarı bərə. Sarı bərə, quş yuvası, qaşqa talası, hörgülü tala. Oradan üzə aşanda növəl. Aşırdıq zallar yurduna. Buradan hamısı bir yurdu görünür. Tam günü, tam güneyin ayağı da zər ora. Heydarın çəpəri. Fə, qara güneyin dalı. Bura bizim evin dalı. Ağ qayalar. Ağ qayalar, bax. Aqqa, dərə yurdu Aqqaya. İsmət Əmpiçən, Xam Güneyin başı. Taxtalar, Qara Güneyin şişi. Burada transformator qoymuşdu. Nofəl, görürsən köklər bura. Buradan dağıdıqlar, ya bura transformator. Quş yuvası, sarı bərə. İşığı buradan verir. O da, o da at dağı. Buradan vuranda yanır. Hamısın at dağı. O da daha Qara Güneyin üstündeki nədir onun adı? Cöngə uçan, kırmızı gərdən, Qara Güneyin şişi. O birisinin adı nədir? Bunlar yaşayırlar burada. Burada yaşayırlar. Burada bunlar. Sularda yaşayırlar. Bir de bu şeydə nədir? Damdan görünür. Bak görsən o iğne zar burada. Damdan heyvan saxlayırlar. Burada mısın? Əşi, neymişsən? Kimə nəyə girsən gəbər? Gəbər qapının ağzıdır. Bilərlər qapı yazara girdi. Hər yə. Qanı içi lazımdır. Gedək oranda şəkət gedək. Burada təklik var. Olma qazarsan. Görsən bax o. Ha, ey ha. Yox, burada heyvan saxlayır. Bunlar heyvan saxlayır. Burada heyvan saxlayır. Azər, bunlar sonradan artırır. Hə, bax burada. Burada görürsünüz heyvan saxlayıblar. Bax kolxoz ictimaisində. İndi bilmirəm Baxşələminin dövründən qalandır bunlar, yoxsa sonradan donquzsam heyvan da saxlayıblar. Bax. Burada. Gəlləm. Gəlləm.